Əziz xanımlar, əziz analar, əziz babalar, hamısın qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə hamınızı təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı, işlərinizə müvəffəqiyyətlər arzu edirəm. Mən sizdən ayrılmağıma baxmayaraq ürəyim sizlərlədir. Hamınızı çox istəyirəm. Çox sağ olun. Hər birimiz Azərbaycan filmlərinə dönə-dönə baxmışıq. İndi isə siz Azərbaycan kino filmlərindən səssiz video kadrlarını seyredəcəksiniz. Və sualımız belə olacaq. Verilən kadrlar hansı filmdəndir və nədən bəhs edir? Və onu da qeyd edim ki, sualları düzgün cavablandıran şəxslərə kiçik bir hədiyəmiz olacaq. Gəlin başlayaq. Məşhur Azərbaycan filmini hamı bilir. Kadrdakı diyaloğu kim canlandıra bilsə, xahiş edirəm, əlini qaldırsın. Qaldavcı artıq əllər görürəm. Qoyun kadr tutarsın, inşallah. Buyurun, buyurun. Reyka.
sevişmədim. Sevişmədim. Hə, sevişmədim. Nə keçim yalnız, Allah aşkına. Ekologiya bu. Ay, boşum deyir, ekologiya bu mu? Bu mu? Bu mu olmadı nə? Sarı mənim, səsini verər misin? Sevişmədim, mən sağ olayım.
bitməmiş rəssarı. Arzu müəllimənin sizlərə diyaloqu elə də bitməyibdir. Sizlərə sualları davam edir. İki sualıma Nərmin müəllimə vermək istəyirəm. Olar mı Nərmin müəllimə? Nərmin müəllimə, sizə belə bir sual vəzifə vermək istəyirəm. Musiqi həyatınızda mümkün rol oynayır. Bir cavan müəllimə kimi, gənc müəllimə kimi istəyirəm ki, bu sualı siz cavablandırasınız. Buyurun. Çox xoşbəxtəm ki, sizin kimi gözəl insanlarla həyatınızdayım. Çox sağ olun.